Prezident İlham Əliyev müsahibələrinin birində demişdi ki, mən işğaldan azad olunan ərazilərə gedəndə oraya bir vaxtlar həmin yerlərdə yaşamış insanların gözüylə baxıram. Oradan çıxmağa məcbur olmuş insanların bəziləri dünyada yoxdur. İndi biz həmin yerlərə həm də torpaq uğrunda canından keçmiş şəhidlərimizin ruhu naminə baxmalıyıq. 104 il əvvəl müsəlman aləmində Azərbaycan xalqı ilk xalq cümhuriyyətini qurmuşdur. Əfsuslar olsun ki, Azərbaycan Xalq Cümhuriyyətinin ömrü uzun olmadı. 2 ildən sonra süqut etdi və Azərbaycan öz müstəqiliyini itirmişdir. Yalnız 90-cı illərin əvvəlində Azərbaycan dövlət müstəqilliyi bərpa edildi və 30 il Azərbaycan xalqı azad yaşayır, müstəqillik şəraitində yaşayır, öz həyatını özü qurur və müstəqillik yolu ilə inamla gedir. Bu 30 il ərzində bizim yanımızda daim türk qardaşlarımız olub. Biz 30 il ərzində bu dəstəyi, bu qardaşlıq dəstəyini hər zaman hiss eləmişik. Bugün də hiss eləyirik. Və bugün Türkiyə-Azərbaycan yenə də bir yerdədir.